Salam dostlar, mən Fərid Kazımlı. Bugünkü dərsimizdə PHP ilə ekrana yazdırma funksiyalarını öyrənəcəyik. İlk əvvəl van serverinizi aktiv edin. Daha sonra www qovluğuna daxil olun. Oradan nə yaptığımız test qovluğuna daxil olun. Və burada index.php adında yeni bir fayl yaradaq. Java'nın notifor programı vasitəsilə açıq. Faylımızı açdıqdan sonra PHP başlanğıc və bitiş etiketlərini yazalım. PHP-də ekrana yazdırmaq üçün iki funksiyadan istifadə olunur. Biri echo, digəri isə print funksiyasıdır. İkisi də eyni işləri gəlir. İstəsəniz echo-dan istifadə edə bilərsiniz və yaxud da ki, print funksiyasından istifadə edə bilərsiniz. Əvvəla echo funksiyasından başlayaq. Echo, məsələn, ilk əvvəl nə yazalım? Salam. Dünya yaraq. Salam, yox, evə 8-10-suz edəsiniz. Və ekrana yazdırmaqda istifadə etdiyimizdə istəsək əgər cüt dırnaq və yaxud da ki tək dırnaq işarələrindən istifadə edə bilərik. Bu printdə də həmçinin belə ola bilər. Echo funksiyasında da cüt dırnaq və yaxud da ki tək dırnaqdan istifadə edə bilərik. Rəqəmlərdə isə cüt və yaxud da ki tək dırnaqdan istifadə etməsək də mümkün olan echo sadəcə 5 yazdığımızda yenə ekrana 5 yazdıq. Yəni bunu vam sevdiyimizdə yoxlayaq. Lokalistı daxil olaq. Və gördüyünüz kimi ekrana salam dünya, salam dünya və 5 yazdığını yazdırmış olduq. Bunları biz də belə ataq. Echo-nun digər bir yazılışı isə yəni echo mötərizə içərisində yazılışıdır. Mən bunu buradan kopyalayam və özüm yazıyam və salam dünya. Biz digər bir şəkildə də yəni echo-da yazmaqdır. Yəni mötərizə içərisində yenə cüt dırnaq və yaxud da tək dırnaqda istifadə edərək də yaza bilərik. Yoxlaya gələn yazacağını, bəli, gördüyünüz kimi salam dünya yazdı. Həmçinin print funksiyasında da yenə eyni ilə belədir. Yenə məsələn, istəsək print, yenə cüt dırnaq sərfində salam dünya yaza bilərik. Və yaxud da ki, print tək dırnaq sərfində yazaq salam dünya. Rəqəmlər də həmçinin eyni. İstəsək, əgər rəqəmi ilə dırnaq sərfində də yazmağımız mümkündür. Digər biri isə, bizlər keçən də seçmədim anladım. Açıqlama sətirləri. Açıqlama sətirləri nədir? Məsələn, artıq böyük işlər həyata keçirdiyiniz zaman, əgər bir sayt açdığınız zaman artıq kodlar olduqca artacaq orada. Yəni, bu kodları bir-birindən ayırmanız lazımdır. Anlaya bilmək üçün. Bu üçün də PHP-də açıqlama sətir var, yorumları var bunun. Məsələn, PHP-də tək sətirli bir açıqlama sətir var. Bunun üçün iki slash işarəsini istifadə olunur. Məsələn, buna yada echo funksiyası. Digər isə ds işarəsini istifadə edilər yazılır. Yəni buna da echo funksiyası və bir digəri isə 3-4 sətirli və artda yaxud daha artıq sətirli bir açıqlama sətri vardır. Bu isə slash içərisində belə ulduz işarətləri arasında yazılır.
Ha, yine burada echo funksiyası. Mesela yazar burada PHP ekrana yazdırma funksiyaları. Ve tepkilere gördüğünüz gibi açıklama satırları kısaca bunlardı. Ve bir de PHP 5.4 ile gelen kısa ekrana yazdırma kodları var. Bunlar aslında yine PHP'nin kısa çetenleştiren size söylemiştim. Kısa etiketleridir bunlar. Yine bu kısa etiketleri yazdırmak ve sualın ardıyla karar verdim. Sen buraya ne yazmıştın? Salam. Dünya yazar. Ve bunu çalıştıralım. Kaçal veti. Evet. Tırnaklardan istifade etmemişim. Her tırnak işaretinden istifade ederek bunu yazmak lazım. Ve salam dünya ekrana yazar. Burada gördüğünüz beraberdir işareti. Echo veyahut da ki print funksiyalarının ettiği emeli yerine getirir. Bu günlük dersimiz de bu kadar. Gelen dersimizde görüşmek üzere. Hallediyoruz.